2020-ci il sentyabr ayının 27-sində başlayan 44 günlük vətən müharibəsi, həmçinin 2 ilə yaxındır davam edən koronavirus pandemiyası insanlar arasında stres və psixi pozuntu hallarını çoxaldıb. Bu səbəbdən Qazaq Psixiatriya Xəstəxanasına müraciətlərin sayı çoxalıb. Şəhid ailələri, Qarabağ müharibəsi qaziləri müraciət edənlər arasında çoxluq təşkil edir. COVID-19 məsələsindən əlaqədar bizə çoxlu müraciətlər olunur. Xəstələrdə qorxudan depresiv vəziyyətə düşən, həddən artıq narahatçılıq keçirən, psixotik vəziyyət alan xəstələr daxil olub. Amma 2020-ci il noyabr ayından bildiyimiz 2-ci Qarabağ müharibəsinin iştirakçıları daha çox müraciətlər ediblər. 97 nəfər bugünə qədər bizdə həm ambulator, həm stasionar müraciətlər olub. Qazilərimizə lazımı səviyyədə xidmətlər göstərilib. Çalışdığımız qədər imkanımız daxilində olan imkanlardan istifadə edib, onlara lazım səviyyədə xidmətlər göstəririk. Xəstəxanada stasionar müalicə alan Qarabağ müharibəsi qaziləri, eləcə də digər xəstələr buranın şəraitindən və aparılan müalicədən razı qaldıqlarını bildiriblər. Bunda qəlpə yaralardır. Qəlpə yaralarla bağlı müraciət eləmişik. Onunla bağlı burada müalicə alırıq. Çox sağ olsunlar həkimlərin və qayğısına. Onlara çox minnətdarıq öz həkimlərimizin hamısına. Bu ümumiyyətlə bax hansı vəziyyətdə gəlmişdiniz? Bax bu gün artıq o dəyişiklik var mı? Özüdə də. 5 gündür hal-hazırda. 5 gündür ki ağrılarım var idi bura gəlməmişdən qabaq. Yaddaşımda, beynimdə 5 gündür ki onlar olmur. Şükür Allahın bugünkü gününə. Yuxu pozğunluqlarım var idi. Müalicədən sonra 5 gün ərzində 3 gündür ki tamamilə düzəldi. Qədəbəy rayonunun Xarxar kəndindən. Yaxşı baxırlar. Yaxşı qayğı göstərdilər. Yaxşıdır, yemək də yaxşıdır, yatmaq da yaxşıdır. Yaxşı rahatçılıqdır. 2 ildir buradayam, çox gözəl baxırlar. Yeməyimiz, içməyimiz də yaxşıdır. İşçilərdən də razıyıq. Şöbə müdürümüz də yaxşıdır. Özüm Gəncədənəm. Burada bizə yaxşı baxırlar. Yerimiz, yurdumuz təmiz. Hər şeyimiz tərtəmizdir. Allah belə doktorunu belə mamanın canını sağ eləsin. Belə doktorunu belə mamanın ruhunu yeyirəm. Allah ruhunu başından töksün. 100 çarpayılıq Qazaq Psixiatriya Xəstəxanasının baş həkimi Venera Salifova bütün çarpayıların dolu olduğunu, son dövrlər mövcud məsələlərlə bağlı müraciət edənlərin sayının hədsiz dərəcədə artdığını bildirib. Xəstələrin maddi rifahı, xəstələrin şəraiti, xəstələrin yeməkləri, ərzaq məsələsi, sonra geyimləri hamısına xüsusi diqqət ayırmışıq və sağ olsun Səhiyyə Nazirliyinin qayğısı nəticəsində, köməyi nəticəsində paltarlar, çatmayanlar, inventar nə lazımdır hamısını gətirtmişik, almışıq. Xəstəxanamız 100 çarpaylıqdır, 100 xəstələrimiz olur. Və gedirlər, gəlirlər mütəmadi olaraq, müalicə alanlar gedir, yeniləri gəlir. Baş həkim həmçinin səhiyyə işçilərinə, xüsusilə Qazaq Psixiatriya Xəstəxanasına göstərilən diqqət və qayğıya görə ölkə prezidentinə və Səhiyyə Nazirliyinə minnətdarlığını bildirib. Başda cənab prezidentimiz olmaqla Səhiyyə Nazirliyinin qayğısı nəticəsində bizim xəstəxana hər tərəfli, hər bir avadanlıqla, hər bir ərzaq və paltarla təmin olunur və çox razıyıq minnətdarlığımızı bildiririk. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax.